Elbette ki yüzünü ben sizi Allah'a and içirim. Çok istiyorum. Çok sağ olun. Ve sizin felsefenizle başa düşürüm. Bir sualım var. Sizin bedeninizin rahatlığına belə giyinirsiniz. Ya düşüncenizin rahatlığına belə giyinirsiniz. Flora Hanım, ben sizin karşınızda, başa eğirim. Ama ben düzgün cevap vereceğim de size. İncimeyeceksiniz benden. Yok. Bak, karşınızda bu ayaklarınızdan öpürüm, ellerinizden öpürüm. Siz o vaxtı Cavan Zeynallı ile... Açık saçık değil mi siz? Kürek burada. Sizin bedeninizin rahatlığı götürürdü. Yoksa sizi sahne mecbur elerdi. Yoksa gündem mecbur elerdi. Biz de böyle boğa baktık. Dedi ay Allah. Flori Kerim bu paltarı buradan açık. Onda hiç kes giyinmemişti. Siz de böyle yenilerle misiniz sənətde? Çiğni açmışsınız, sineni açmışsınız, küreği açmışsınız. Bak ben de sizden öğrenmişim. Öz yokum. Ama sonra değil. Siz gündeye gelmişsiniz. Bir dakika. Biz buraya büyünler gelmişiz. Bir dakika. Ben ancak doğrudan bunu birinci mən tamaşada özdeki şov tamaşasında iştirak edirdim. Orada təbii ki o tamaşaya uyğun gəliydim və gəldim. Mən yasa belə gəlməmişəm. Mən icazə verim. Anım gününə belə gəlməmişəm. Mən belə gəlmişəm. Və özümə də görürsünüz, heç nə sürtməmişəm gözlərimdən başına. Bu birinci. İkinci, siz məndən niyə pis şey öyrənirsiniz? Əgər bu sizin təbiətinizə uyğun deyilsə... Pis deyil, siz ona pis baxırsınız. İcazə verin, qızım. 83 yaşım var. Siz mənim tacısınız. Mən ona pis baxmadım. Siz pis baxırsınız. Sizin başınızın dacı sizin düşüncəniz olsun. Mənim geyimim yox. İnsanın gözü, insanın düşüncəsi, ağlı seçmək zorundadır və seçir. Əgər biz kimlərəsə oxşatmaq istəsəydik özümüzü, biz düşmənlərimiz kimi qoyardıq özümüzü dağ başına. Hər yox qurban olun. Hər münasibətin, hər addımın, hər şey. Mən sizə onu pis demirəm. Valla pis demirəm. Allah sizin ellərinizdən tutun. Siz mənə deyirsiniz ki, səni nə məcbur eləyir? Mən həyat bir tamaşadır. Siz... Hamımız öləcək, hamımız getmək üçün gəlmişik. Aygün getdi, hamı gedəcək. Mən demirəm, kim mənim yasıma necə giyinir, giyinsin. Cəmaatın geyimi nə olur?